Dostlar, İsrailin əsl niyyətini qadını oxşayan bir məxluğun dili ilə sizə çatdırıram mən. Bir baxın görün, Hamasın 50 ildə haqları pozulan bir xalqın içindən çıxan terrorçular daha təhlükəlidir, yoxsa özünü dünya mədəni xalq kimi göstərən İsrailin bu millət vəkili qadın? Eşidin. Dünya. Bu material TGT xəbərdən götürülüb, reklam məqsədi ilə verilmir. Sadəcə olaraq informasiya çatdırmaq üçün informasiya azadlığı hüququmuzdan istifadə edirik. Dünyanın gözü kulağı İsrail ve Filistin'den gelen haberlerdi. İki tarafta da can kayıpları artarken dünya İsrail'i milletvekili Tali Gottlieb'in skandal çağrısını konuşuyor. Likud Partisi'nin üyesi olan vekil sosyal medya hesaplarından defalarca ülkesinin Gazze'yi haritadan silmesi yönünde çağrıda bulundu. Yalnızca Orta Doğu'yu sarsan bir patlama bu ülkenin itibarını, gücünü ve güvenliğini yeniden tesis edebilir. Bir bakın, fikir verin, görün. Bu ülkenin güvenliğini bərpa eləyə bilir, nə bərpa eləyəcə, baxın. Defalarca ülkesinin Gazze'yi haritadan silmesi yönünde çağrıda bulundu. Yalnızca Orta Doğu'yu sarsan bir patlama bu ülkenin itibarı... Yalnız Orta Doğu'yu sarsan bir patlama. Haması yok, Görmədin Kamran mə qardaşım, Kamran əzanlı, başına dönümüzə. Haması yok, Orta. Baxın. Bütün şərqi bunlar qana bulayacaqlar. Ki bizdən qorxun. Yo. İsrail siyasətçiləri buradan eşitsinlər. Bilmirəm, mənə qulaq asdılar, sayılır, saymırlar. Onlar təbii ki, özdən ağırlı səhv edirlər. Dönün, mən dedim, qorxu üzərində qurulan qonşuluq geçdi daha ağır düşmənçiliklə davam edirdi. Başa çıxdı, başqa yolu yoxdur onun. Sən qonşu ilə qorxu əsasında yaşaya bilməzsən, ki mən özüm elə o aparat da ki, məndən qorxsunlar. Allah'ın öz oyunları var. Allah sabah elə bir oyun qurar ki, sənin qorxutmaq istədiyin qonşun bu Hamas kimi səndən daha qorxulu boynu çıxalar. Onda sən qorxarsan. Ən gözəli odur ki, oturub qarşılıqlı qonşu kimi, Quran-ı Kərimdə göstərilən kimi, qonşuluq haqlarını gözətlərək bu işlərə görəsən, ki, arxan evdə yatasan, hər dəfə vahimədə olmayasan ki, görəsən bu dəfə Hamas yox. Bu dəfə kim raket atacaqdır? Niyə İsrail xalqı vahiməsində yaşamadı? Niyə başa düşmədim mən? Bu İsrail idarə edənlər anlamırlar ki, bu qədər yaşamaq olmaz. Bir xalq əgər hər an hücuma məruz qala biləcəyi haqqı düşünürsə, onun həyatına necə normal demiyorlar? Anlamadım mən. Ermənilər niyə qayıda bilməzlər Qarabağa və qayıtmayacaqlar? Onun görə ki, o qədər ağır cinayətlə törədiblər bizə qarşı ki, onlar özləri başa düşürlər ki, ömür boyu mütləq qisas alınacaq onlardan. Mütləq, harada olsa. Ona görə insan kimi yaşamaq üçün vəsvəsədə, vəlvələdə yaşamamaq üçün Qarabağda. Getdi o da Xankəndində, bizim İrəvanda yaşayırlar orada, başqa torpaqlarımızda. Torpaqlarımızın başqa hissəsində yaşayırlar. Çünki bizim içimizdə artıq yaşamalar mümkün deyil. Ya bu İsrail yaxşı, bu yaz bədbaq xalq neçə il vahiməsində yaşamalıdır. İsrailin, dostlar, xarici siyasəti yanlışdır. Ha, buradan deyirəm mən, eşitənlər varsa olanlar arasında eşitsinlər. Siyasət yanlışdır. Qorxu üzərində siyasət aparmaq olmaz. Qorxu zaman zaman, müəyyən zaman keçəndən sonra adiləşir. İnsanlar qorxuya alışır. Bunu Yahudilər bizdən yaxşı bilirlər. Ən azı İkinci Dünya müharibəsində faşistlərin onların üzərində apardıqları sosial eksperimentlərdən gözəl bilirlər. Varını, gücünü ve güvenliğini yeniden tesis edebilir. İsrail'in cephaneliğindeki her şeyi kullanması gerekiyor. Sizden her şeyi yapmanızı ve düşmanlarımıza karşı kıyamet silahlarını korkusuzca kullanmanızı rica ediyorum. Eşitirsiniz, kıyamet silahlarını istifadenin dağdayın misil ne kadın ne bu diye. Bunu diye anadır cüya. Bu anadır. Deyin görün bu korkulunu yoksa Hamas. Görün bunun eline Hamas'taki imkanı düşler neyin yerdi bu? O doğrudan da yüzden uşağın başını keserdi Kamran Bey valla. Ama Hamas uşağı baş kesmeyip. Hamas din zehalini öldürüp yanlış edip. Terör törədir, qınanmalıdır, lənətə gəlsin.
Ama bu kadın bu dergi uşakları bombanın altında öldürür. O gün Çipin ne dedi? Roman Çipin. Roman Çipin de bir uşak öldürmürük. Hürmetli bizim Cumhurbaşkanımız Erdoğan'ın dostlar meşhur bir sözü vardı o Yahudilerin başnazirine Davos'ta yazdı gelir. Dedi siz uşak öldürmeyi yaxşı bacarırsınız. Onu ben bilirim. Ben senin sesin bəh çıxmazı sen o susluluk alamətindir. Suslu insanlar sanki bu bağırarlar. Uşaq öldürməyi siz bacarırsınız. Üzünə dedi da başnazirin. Hadi ki, indi Roman Çipin deyildi ki, bizim deyib bu mermiler uşaq öldürmür. Mən dönem dedim, mən ona qəsdən onu sualı verdim ki, o gün o emosional vəziyyətdə deyib, anlamadı ya, mən sualımı Rusuna verə bilmədim. Göydən bomba töküldü bu dəqiqə. Bu dəqiqə biz danışırıq, bomba yağır hər şeyə, tərəslərin başına. O bomba ve uşağı böyükdən qadın kişidən seçir, cavanı qocudan seçir bomba, göydən yağın bomba. Nə tərs seçir uşaqları? Bunu ilə İsrail'dir. İsrail dövləti bugün terrorla məşğuldur. Ay adamla, başa düşünün siz. Bu da onun kadını, bakın diye silmek lazım yer yüzünden. Gazze'yi haritadan silelim. Sağcı vekil aynı zamanda Hamas saldırılarına cevap olarak Orta Doğu'yu sarsacak kıyamet günü füzesinin kullanılması gerektiğini söyledi. İsrail'in 1960'lardan bu yana önemli sayıda nükleer silaha sahip olduğuna inanılıyor. Ancak ülke nükleer gücünü hiçbir zaman doğrulamadı. O kıyamet silahı değiller ha, onu değil. Kadın değil ki atın bombası atın. Bu günleri 2 milyonu bir baraza bir yere türme gibi sıkıştırılmış bir halkın üzerine lab terörçü təşkilatı deyir, terörler üzerine bu Amerika ancağı ne demektir? Burada başka bir oyun gelir. Biz halkımızı doğru düzgün mariflendirmeliyiz ki hadiseler bizi hazırlıksız yakalamasın. Deyebildim mi sözümü?